Может, так сделать? Вот он, врешь. Basın nazarat buraxılışı mərkəbəsindəyik. Ermənistan tərə xəstələrin Qarabağdan Ermənistana aparılması məsələsində də təxribata əl atır və qondarma rejimin gördüyünüz kimi burada gerbi var idi və Azərbaycan sərhədçilərinin tələbindən sonra onlar özləri bu gerbi qoparmalı oldular. Çünki belə bir gerb yoxdur, belə bir dövlət yoxdur, belə bir ümumiyyətlə anlayış yoxdur. Ona görə də hətta avtomobildə xəstə uşaq var və xəstə uşağı apararkən belə təxribata əl atmağa çalışırlar və Azərbaycan sərhədçilərinin vaxtında müdaxiləsi, operativ müdaxiləsi nəticəsində bu təxribatın qarşısı alındı və avtomobil bu şəkildə Azərbaycan sərhədini tərk edir.